Ürəyim gəlmədi bəddua edim. Sən məni satsan da bağışlamışdım. Puç olmuş arzuma ağ libasında silib göz yaşımı alqışlamışdım. Gəlinlik donunda dünya gözəli. Qarşında durmağa yolum yox idi. Sən daşqaş içində gəlin gedəndə geri qaytarmağa pulum yox idi. Artıq illər ötüb geri dönmüsən. Görünür pul etmir xoşbəxt adamı. İndi hər şeyim var, amma nə olsun? Qəlbimin hirsində boğulub hamı. Bir vaxt ürəyimdə olan sevgini qapqara telinlə çəkmişdin dara. Daha saç ağarıb atangildəsən. Səndə üz qaradır, məndə bəxt qara. Məncə həyat bu şeirdəki kimi dəyərini bilməyən insan üçün öz ömrünü fəda etməyə dəyəcək qədər nə uzun deyil, nə də ədalətli deyil. Yaradan sizi elə özünüz kimi insanlarla qarşılaşdırması diləyi ilə. Hələlik.